Ermənistanın inkişafı üçün de yegane yol var. Öz komşuları ile normal münasibetler kurmak, arazi iddialarından el çekmek, Dağlı Qarabağ sözünü ümumiyyətlə işlətməmək, çünkü Dağlı Qarabağ adlı ərazi vahidi yoxdur. Dağlı Qarabağ münaqişəsi anlayışı yoxdur. Və mən bunu dəfələrlə demişəm və bir də demək istəyirəm ki, Dağlı Qarabağ münaqişəsi həll olunub. Ermənistan da bunu belə qəbul etməlidir. Əslində bu Ermənistan üçün ciddi mesajdır. Bununla Prezident rəsmi İrəvanı konstruktiv mövqe göstərməyə dəvət edir. Çünki Azərbaycan qalib ölkə kimi Ermənistandan sərhədlərin delimitasiyası, bu istiqamətdə işçi qrupun yaradılması və sülh müqaviləsinə hazırlıq işlərinin aparılmasını tələb edir. Dağlı Qarabağ məfhumu ya da Dağlı Qarabağ problemi vs. artıq gündəmdə yoxdur. Müvəqqəti olaraq sülh məramlı qüvvələrin kontrolu altında qalan bölgələr və o bölgələrdə əsasən erməni əhalisi yaşayır. Onların indi belə deyək, orada olan vəziyyət heç də münaqişə kimi qiymətləndirmək olmaz. Çünki orada Azərbaycan bəyan elədiyi siyasəti həyata keçirilir. Yəni bu bölgələrin və bu insanların Azərbaycan dövlətinə reinteqrasiya, yəni qayıdış prosesi başlayıb. Təkid edən bizə o vasitəçiliyi bərpa eləmək təkliflərini biz bir mənalı cavab verərək onlara bildiririk ki, münaqişə bitib və indi sizin vasitəçiliyinizdə heç bir ehtiyac yoxdur. O ki, qalır o bölgələrə, o reinteqrasiya prosesinin baş verməsində bizə köməkli eləyən və Azərbaycanın dəvəti ilə bu prosesdə yardımcı kimi çıxış eləyən Türkiyə-Rusiya tandemidir. Politologlar deyir ki, Ermənistan tərəfin sərhədlərin müəyyənləşdirilməsi istiqamətində razılığa gələ bilməməsi onların mövcud vəziyyətlə barışmaq istəməməsindən irəli gəlir. Sərhədlərin tanınması bu xüsusda mühüm əhəmiyyət kəsb edir və delimitasiya prosesi başa çatandan sonra demarkasiya prosesinə başlamaq lazımdır. Azərbaycan çox uğurlu şəkildə Rusiya və Gürcüstanla da bu prosesi həyata keçirmişdir, əldə edilmiş razılıqlar tərəfləri qane edir. Eyni zamanda vurğulanmalıdır ki, Azərbaycanın İranla da yeni sərhəd reallıqları formalaşıb, Ağbənd yaşayış məntəqəsinin işğaldan azad olunmasından sonra 132 kilometrlik Azərbaycan-İran sərhədinə bugün Azərbaycan sərhədçiləri nəzarət edirlər. Buna görə də 10 noyabr tarixində imzalanmış üçtərəfli bəyanat nəticəsində Laçın və Kəlbəcərin işğaldan azad olunması fonunda döyüş yolu ilə Zəngilan və Qubadlı ilə də Azərbaycanın Ermənistanla yeni sərhəd gerçəklikləri formalaşıb. Ermənistan tərəfi bu gerçəklikləri tanımalı və qəbul etməli, onunla hesablaşmalıdır. Politoloqların sözlərinə görə sərhədlərin delimitasiyası və demarkasiyası nə qədər tez baş tutsa, gələcəkdə Azərbaycanla Ermənistan arasında geniş spektri əhatə edən sülh müqaviləsinin imzalanması reallaşa bilər. Bunun üçün Ermənistan üzərinə götürdüyü öhdəlikləri 2020-ci il 10 noyabr və 2021-ci il 11 yanvar bəyanatlarının maddələrinin implementasiyası zəruri xarakter daşıyacaq. Odur ki, rəsmi İrəvanın Azərbaycanın diktə etdiyi şərtlərlə razılaşmaqdan başqa yolu qalmayıb.